Olmaz, nə ilə bağlıdır şikayət? İşim yoxdur, hətta birinci növbədə işim yoxdur. Evimiz çox köhnə evdir, üstü çox köhnə evdir. 1965-ci ildə, 1966-cı ildə tikilən evdir. Üstü çox köhnə evdir. Müraciət eləmişsiniz? Müraciət eləmişik, çox müraciət eləmişik. İcra hakimiyyətinə müraciət eləmişik. Dəfələrlə çox müraciət eləmişik. Amma baxmırlar, təəssüf ki, baxmırlar. İşsizliklə bağlı ara müraciət eləmişsiniz? İşsizliklə bağlı, Kürdəmirin və bütün hər yerə eləmişik. Vəkiləmin özündə. Aidiyyatı orqanlardan kimlərə müraciət eləmişsiniz? Aidiyyatı orqanlardan birinci növbədə icra hakimiyyətinə da çox demişik. Yəni işim yoxdur, şəhid oğluyam, işim yoxdur. Yəni mən gedim oğru verim, mənim pul qazanım yox. Amma işləmək istəyirəm mən. Heç iş vermirlər mənə. İndi hal-hazırda Kürdəmirdə yaşayırsınız? Bəli, Kürdəmirdə yaşayırıq. Bakıya gəlmişik xəstəxanaya. Üç ildir ailəliyik. Nə ilə bağlı gəlmişsiniz? Səhətinizdə problem var. Yox, evlad var idi. Malcı eləyirik. Yəni, evladımız olan bu üç ildir. İndi... Ailəlik. Ailəlisiniz. Və hal-hazırda Bakıda harada qalırsınız? Yəni, xalam dildə daimdir. Qonaq edir. Qonaq edir. Yəni, xalam dildə daimdir. Bir gün orada, bir gün burada. Yəni, sağ olsun da baxımda. Ata hansı istiqamətdə şəhid olub, hansı döyüşdə? Füzulidir. Füzulidə? Abrahman kəndində. 93-cü ildə? Bəli, 93-cü ildə. Nə demək istəyədin? Kimlərə müraciət eləmək istəyən? Sən bir şəhid övladısan da, sənin atan. Bizim vətən üçün canından keçib, belə deyək, Azərbaycan fəxrin övladısan. Kimlərə müraciət deyəndə, birinci növbədə Cənab İlham Əliyev, səski qabağıdır. Yəni, çox-çox xarş edirlərim ki, bizə köməkli eləsinlər. Başqa? Hatta başqa... Nə istəyir, nə arzu? Mən istəyirəm bir odur ki, yəni, işim olsun. Yəni, bir evim olsun.